Cəlilabad rayonuna Zoxu ərazinin humanitarın tərkibində olan Cəfərli kəndi sakinləri öz şikayətlərini bildirdilər. Kənddə qazlaşma aparılsa da Cəfərli kəndinə qaz verilməyib. Aslanlı kəndi ilə Cəfərli kəndinin 4 metr fərqi olsa da Aslanlı kəndində qazlaşma aparılıb, Cəfərli kəndinə isə qaz verilməyib. Kənd sakinlərinin sözlərinə əsasən odunun hər kvadratına görə 20 manat pul verməlidirlər. Bu da kənd sakinləri deyir ki, meşədə də odun qalmayıb. Kənd sakinləri yollardan da öz şikayətlərini bildirdilər ki, yollar yağış yağarkən bu yolda hərəkət etmək olmur. Yəqin ki, bu video materiala aidiyyatı qurumlar baxıb öz tədbirlərini görəcəklər. Cəfərli kəndində yaşayan Ədiyev Kəmal Fərzulloğlu. Bizim ölkəmizdə hər yerdə inkişaf gedir. Bütün sahələrdə inkişaf gedir. Bununla əlaqədar olaraq hər yerdə qazlaşma, yol çəkilişi, ondan sonra başqa işlər, bütün sahələr inkişafdadır. Allah prezidentimizin canı salamat edəsin. O nə lazımdır, hamısını təşkil eləyir. Ancaq bizim də indi kəndimizdə qaz yoxdur. Qaz çox uzaqda deyil, bu lap yaxındadır, buradadır. Ancaq onu bizim kəndə çəkmək lazımdır. Bir dənə elə o qaz çəkilsə, biz də o inkişafın içərisində bir parçası olarıq. Öz məqsədimi, fikrimi çatdırıram ki, biz əvvəla prezidentimizə çox sağ ol deyirik. Bu azad dövlətdə, azad hökumətdə yaşayırıq, müstəqil dövlətik. Biz onun sərvətindən istifadə eləməliyik. Biz prezidentimizi daimə dəstəkləyirik. Ancaq bizim məqsədimiz, fikrimiz odur ki, bizim Bazdopunun kəndinə gedib qaz. Gəlib saxlayıb burada. Bunun maddi marağı nədir ki, Cəfərdən niyə keçirtmədi o qazın linasını, apardı Zofundan keçirtdi. Zofundan kim? Xahiş edirəm ki, mən 50 ildir müəllim işləmişəm. Bunlar bir adamlar gələndə deyir, nə tər şey istəyəcə, aslanı niyə buraya çəkilib, Cəfəriyə çəkilmək bu bir. Bu Cəfəriyə çəkilmək. Mən özüm 40 il qaz dairəsində işləmişəm, düz 40 il. Mən belə bir haqqı tab görməmişəm. Bizim sizi bura dəvət eləməkdən məqsədimiz odur ki, bizim kəndin bu kommunikasiya işləri çox bərbad vəziyyətdədir. Yollarımız xüsusən qar yağış düşəndə bura bir dənə xəstəmiz olsa rəkətdə də öləcək. Çünki nə həkim məntəqəmiz var, rayon mərkəzində bizdən uzaq maşın da tutsaq, aşağısın maşın da bizdən 20 manat yol kirə alacaq, bir saatdə məsafə var. Yəni gedincə təcili bir ağır xəstə olsa yolda tərəf olmalıdır. O biri qaz məsələsidir. Bax, qaz burada yaxın məsafədə var. Bu Zopun kəndi, Aslanlı kəndidir bura, o maşında ilə yer. Heç bir şərait olmadığına görə cavanlar yanımızda qalmır, qurban olum sizə. Bizi heç kəsdən şikayət eləmirik. Biz xahiş edirik. Bu işləri bilən adamlardan, bu işlərin sahibi adamlardan xahiş edirik, bizə də bir şərait yaratsınlar. Yolumuz nə istəyirik biz? Yolumuz olsun, işığımız olsun, sonra qazımız olsun, cavanlarımız bizim yanımızdan gedməsin, atam. Mən indi 73 yaşım var. Bir dənə ağırlığı götürə bilmirəm, amma oğlum da var, qızım da var, hamısı çıxıb gedib, burada şərait yoxdur. İnsan yaşamaya burada şərait yoxdur. Xəstə oldu, bir dənə adam yolda ölməlidir. Skora gəlməyə burada yol da yoxdur. Mən hevişlənirəm də o maşına bura gəlməyə. Necə bir sürücü kimi. Bizim bu xahişimizi lazımı təşkilatlara deməyə xahiş... Keçmiş qaz dərəsinin yanına getdik, çıxartdılar onu. Dedi, biz pıla işdik. Açıq söhbət. Daha bilmem pıl yığmağı dedi, ya rüşvət pılı dedi, bunu bilə bilmədim. Onu çıxartdı başçı. Təzəçi gəlib, təzəçi onunla beş betərdi. Dədənin canı üçün. Heç elə bil, bunlara hökumət aiddir. Xahiş eləm, bunlara bir tədbir görsün də hökumət. Varsa bir tədbir görsün. Babı daha da kəndi, babı daha. Gedib indi oranda göstərək. Qaz keçib, iki dənə ilə yana keçib, bizə vermirlər qaz. Bu qədər. Gəlibsiniz əziz qonaqlarımız. Artıq dərəcədə sizdən xahiş edirik. Biz qadınların adından Mehriban Əliyevə, İlham Əliyevə müraciət edirik. Bizim yolumuzu, qazımızı çəksinlər. 150 manat pensiya alıyam. Vallahi ürəyim xəstədə dərmanıma çatmıyor. Odunu mən nəylə alıyam. Xahiş edirəm bizə bir əncam çəkəsiz. Başla döndüm. Başlamağım budur ki, bax, bu boyda neçə təsərrüfat çatdı. Qocası var, xəstəsi var, qüsurlu uşağı var. 20 manata odunun metrəsi,
almaq olmuyor. Mənim yoldaşımın 77 yaşı var. Heç onun aldığı pensiya dərmanını ödəmir. Xahiş eləyir ki, bizim dərdimizə bir əncam təksünlər. Bizə də bir xoş gün versünlər, acınacaqlı vəziyyətdə yaşayır bizim balalarımız. Bax, özüm xəstə, ailəm xəstə, valla dolana bilmirik. Odun ala bilmirik, mümkün deyil. Xahiş Demək, bu Cəlləbad rayonunun Cəfərli kəndində, Aslanlı kəndində gördüyümüz kimi bu istiqamətdə qaz var. Amma ki, bunun bu tərəf, Cəfərli kəndində qaz yoxdur. Məsələ ilə bağlı Lənkəran Regional Qaz İdarəsinə münasibət araşdırıb təqdim edəcək. Cəmil Şahlaroğlu, Əvəz Zeynalov, Bakı FM, Az Radio.